implant, çəkilən dişlərin yerinə onların funksiyasını və estetikasını təkrar təmin etmək məqsədi ilə çənə sümüyünə yerləşdirilən titan diş kökləridir. İmplantlar bir və ya bir neçə diş olmadığı zaman və hətta tam dişsizlik vəziyyətində də müvəffəqiyyətlə istifadə edilə bilər. O, təbii dişlərin funksiya və estetikasını təmin edən ən yaxşı alternativdir. Diş itirilməsi ilə ortaya çıxan əhəmiyyətli problemlərdən biri olan çənə sümüyündəki ərimənin dayandırılması bugün ancaq implantlar sayəsində mümkündür. Bəs implantın insan orqanizmi üçün nə dərəcədə ziyanı var? Bu haqda televiziyamıza müsahibəsində stomatoloq Şahin Baxşəliyev bildirib. İmplant sahəsi Avropada, Amerikada daha çox öyrənilmiş sahədir və ötən ilin 50-70-ci illərindən bugünə kimi orada daha böyük inkişaf nailiyyətlərini tapmışdır və bugün onun Avropa əhalisinin demək olar ki, əksəriyyətində implanta müsbət meyilli var və bu sualın məntiqindən bundan çıxır ki, əgər orqanizma üçün hər hansı bir problem yanaşlanmış olsa implant, heç bir halda Avropa standartları və ümumi götürəndə digər standartları istifadə edilməzdir. İmplantın göstəricisi üçün əsas göstəricisi odur ki, hər hansı bir küsurun bərpası üçün ağız boşluğunda elə bir mühüm variant seçilməlidir ki, xəstə üçün də eyni zamanda xəstə onun qidalanması üçün lazım olacaq dərəcədə effektli metoddur və bu prosesi idarə edilməsi həkim implantoloq üçün çox mühüm qərar qəbul etməkdir ki, vaxtında onun ardıcıl yerinə etmək. Bəs implantın hansı effektləri var? Orqanizmada yad cisim olsa da, o pasiyent üçün daimi qidalanmaq, çəynəmə effekti, gülüş effekti, yaxşı yaşamaq şəraiti üçün çox önəmli bir prosedurdur. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.